Naxçıvan Muxtar Respublikasının bəzi ərazilərində internet və rabitə xidmətlərinin verilişində qısa müddətli fasilələr yaranacaq. Muxtar Respublikanın Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi noyabrın 20-si saat 23:55-dən noyabrın 21-i saat 3:00-dək Şahbuz rayonunda, noyabrın 21-i saat 23:55-dən noyabrın 22-si saat 3:00-dək isə Sədərək rayonunda təxirə salınmaz və texnoloji infrastrukturda profilaktik təmir bərpa işləri həyata keçirəcək. Nazirlikdən verilən məlumata görə təxirə salınmaz işlər görülən müddətdə adı çəkilən rayonlar üzrə internet və rabitə xidmətlərinin verilişində qısa müddətli fasilələr yarana bilər. Profilaktik tədbirlər yekunlaşdıqdan sonra internet və rabitə xidmətlərinin fəaliyyəti tam bərpa ediləcək.